Onda necə sayılır Nuray? Qu quşu. Onda qu quşu balası ilə heç ilgilənmir. Qayğıkeş heyvandır qu quşu. Xeyr. Necə heyvan sayılır? Balası ilə ilgilənmir. Qayğıkeş heyvanlardan biri də qayğıkeş. Qayğıkeş deyil. Bəs qayğıkeş olmayan heyvanlardan biri hansıdır? Spa. Spa öz yumurtasını toprağın altında gizlədir. Özü gedir və yumurtadan balası çıxanda sərbəst yaşayır. Spa. Bəs tısbağa necə heyvan sayılır? Spa balasına baxmır. Demək, qayğıkeş deyil. Spalar var ki, biri ovuçluqdur, biri də yekulu. Spalar 200 qədər yaşayır. Bu qədərdir, müəllim.